Martın 8-ni olan məlumata görə Rusiya ordusunun Ukrayna ərazisindəki ümumi döyüş itkiləri təxminən 12 min nəfər təşkil edir. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının mətbuat xidməti məlumat yayıb. Bu müddət ərzində Rusiya Federasiyası həmçinin 303 tank, 1036 zirehli döyüş maşını, 120 artilleriya sistemi, 56 reaktiv yayılım atəş sistemi, 27 hava hücumundan müdafiə sistemi, 48 təyyarə, 80 helikopter, 474 nəqliyyat vasitəsi, 3 gəmi, 60 yanacaq sterni və 7 əməliyyat taktiki səviyyəli pilotsuz uçuş aparatı itirib. Məlumatlar dəqiqləşdirilir. Hesablama hərbi əməliyyatların yüksək intensivliyi nəticəsində çətinləşir deyə məlumatda qeyd olunub.